Düz bir həftə öncə 18 nəfər arasında başlayan maşın şouda vəziyyət günlər keçdikcə daha da gərginləşdi. İştirakçıların sayı azaldıqca mübarizə qızışdı. Soyuq müharibə gedir. Böyük oyunlar gedir məncə. Bizi başa buraxın. İki həmkarım Aytən Səfərova və Mətanət Əliverdiyeva arasında yaranan qalmaqalı isə pik həddə çatdı. Bir dəqiqə saxla. Bəs sən bilirsən ki, mən səni müdafiə edərək əzizim. İllərdir birgə çörək kəsən həmkarlarım bir anda qanlı düşmənə çevrilməsi hər kəsi şoka saldı. Kənardan görünən vəziyyətə bir də biz aydınlıq gətirədik. Buna görə də kameramızı da götürüb yollandıq həmkarlarımın yanına. Hər kəs kimi biz də baş verənlərin bir şou olduğunu düşünsək də, eşitdiklərimiz bizi yanıltdı. Az qala kimsə salto vururdu mənim üstümə. Ona görə yəni nə var burada hamısı realdır. Spagat açıram başıma belə, ayağımı qoyuram belə təpəmə. Səfərova illərin dostluğunu bir anda silib atmalarına belə açıqlama gətirdi. İllərin dostluğu deyəndə ki, hansı illərin hansı dostluğu? 20 ilin dostluğu. Biz həmkar olmuşuq həmişə. Qəzəblənib özündən çıxan həmkarım sərt danışdı. Doğrudan da maşın şou elə realiti şoudur ki, burada hər kəsin üzü çıxır üzə. Amma xalqın gözü tərəsidir. Aytən Səfərova yaşananları həzm edə bilməsə də, digər həmkarım Mətanət Əliverdiyeva isə yanan ocağa su səpdi. Sinirlərimiz də oradan gərilib. Kənardan deyə bilərlər ki, ay bu şoudur, ay bu nədir, xeyir. Dəhşətli dərəcədə burada bir həyəcan var, gərginlik var. Lakin həmkarımın oyunu tərk etmədən bir neçə saat öncə etdiyi bu açıqlaması hər kəsi şoka salacaq. Bugün isə mənim şəklim atılacaq. Aparıcı səs vermədən öncə hədəf olacağını açıqladı. Mənim şəklim atılacaq. Və günün sonunda Mətanətin proqnozu gerçək oldu. O, səs azlığı ilə oyunu tərk etdi. 24 tam %66%. Digər hər kəsi üzən olay isə müğənni Ruhəngiz Musəvi və həmkarı Əli Mirəliyev arasında baş verdi. 70 yaşında mənə rişqən deyilir. 70 yaşında indi mənə ağıl öyrədir. Mənə heç kimdə də qurban olun, mən evə çıxıb gedirəm. Bir zamanlar eyni səhnəni bölüşən müğənnilərin arasında dava düşdü. İnanırsan, mən hələ özümü çalışırdım, gizlədəm, bu yığılıb. Artıq əsəblərim körlanıb, götürmürəm. Onu elə qəbul edirlər, mən elə qəbul eləmirəm. Mən qəbul eləmirəm, mənlə elə danışmır. Bütün bu yaşananlardan təngə gələn Ruhəngiz xanım kameramız qarşısına keçib oyunu tərk etmək istədiyini etiraf etdi. Burada nələr olur, mən baxıram, mənə çox pis təsir. Az keçmədi ki, xanım Musəvinin istəyini müğənni Roza Zərgərli gerçəkləşdirdi. Mənim gözəl anam. Mənim həyatım, sənin sözünü mən yerə sala bilməzdim. 2 gündür bu insan mənə ant verir ki, çıxsan, heç bir övladıma burada dəymə. Məni yola sal, evə gedim, nəvəm üçün darıxmışam. Beləcə, oyuna daha bir xanım iştirakçısı vida etmiş oldu. Lakin gün keçdikcə gərginləşən maşın şou hələ davam edir. Dostları düşmən edən, maşının sonunda kimin olacağı isə məçhuldur. Odur ki, favorit iştirakçınızı dəstəkləməyə davam edin ki, maşın elə məhz onun olsun.